Ukraynada hərbi vəziyyət tətbiq edilib. Bunu Ukrayna Prezidenti Vladimir Zelenski bəyan edib. Qeyd edək ki, hazırda Kiyev, Odessa, Kramatorsk, Xarkov, Berdyansk və digər şəhərlərdə partlayış səsləri eşidilir. Ermənistanın müdafiə naziri Suren Papikyan Rusiyaya səfərə gedib. Bu barədə Ermənistanın müdafiə nazirliyi məlumat yayıb. Səfər zamanı Papikyan Rusiyanın müdafiə naziri Sergey Şoygu və digər yüksək vəzifəli şəxslərlə görüşəcək. Rusiyanın silahlı qüvvələri işğal altındakı Kırımdan hücuma keçməyə başlayıb. Bu barədə Ukraynanın Dövlət Sərhəd Xidməti məlumat yayıb. Bildirilib ki, hazırda Yarımadanın inzibati sərhədindən hərbi texnikanın keçməsi müşahidə olunur.